Xeyirli olsun əziz tamaşaçılarımız, xoş gördük sizi. Həkim iş olaraq hər gün olduğu kimi bugün də bir-birindən maraqlı mövzular, faydalı mövzular və etibar etdiyimiz klinikaların güvəndiyimiz həkimləri ilə qarşınızdayıq. Odur ki, diqqətiniz bizdə olsun və mən birinci mövzumuzu elan edeyim. Statistikaya görə dünyada 4 insandan birində rast gəlinən, çox geniş yayılmış olan və xüsusən də estetik baxımdan problemlər yaradan ağırlaşmaları isə sağlıq baxımından çox böyük problemlər yaradan aşağı ətrafların varikoz xəstəliyi haqqında sizlərə faydalı məlumatlar verəcək. Diqqətiniz bizdə olsun və mən bu haqqda məlumatlar vermək üçün qonaqlarımızı daha doğrusu təqdim edeyim sizə. Avrasiya Hospitalından dəvət olunmuş Bakı Damar Mərkəzinin damar cərrahları tibb elmləri namizədi doktor Fərhad Ağayev və tibb elmləri namizədi doktor Ceyhun Hüseynov. Buyurun. Xoş gəldiniz. Tamam, xoş gəldiniz. Necəsiniz? Gən rahat olsun deyə biz keçək əyləşək ilk əvvəl. Buyurun. Çox sağ olun. Təşəkkür edirəm bizim tamaşaçılarımız üçün, vaxt ayırdığımız üçün studiyamıza gəldiyiniz üçün. Əminəm ki, sizin məsləhətlərinizdən maksimum tamaşaçılarımız faydalanacaqlar və ilk əvvəl başlayıq. Ümumiyyətlə, varikoz xəstəliyi, xüsusən də aşağı ətraflarda varikoz xəstəliyi nə deməkdir? Varikoz xəstəliyi ümumiyyətlə, əgər ümumiyyətlə danışsaq, bu genişlənmiş damarlara deyilir varikoz xəstəliyi. Və xəstələr də tez-tez soruşur ki, tutalım, varikoz xəstəliyin diaqnozu qoymaq üçün hansı həkimlərə müraciət eləmək lazımdır? Ümumiyyətlə, varikoz xəstəliyi nədir? Bu aydındır ki, varikoz xəstəliyin diaqnozu qoymaq üçün ümumiyyətlə, varikoz xəstəliyi ilə məşğul olan həkimlər, bu damar cərrahlar, bir flebologlar deyilir. Amma onu qeyd etmək lazımdır ki, varikoz xəstəliyin diaqnozu hər xəstə öz-özünə qoya bilir. Əgər xəstə öz aşağı ətraflarda, öz ayaqlarında qıvrılmış, genişlənmiş damarlar görürsə, tor şəkilli, ulduz şəkilli damarlar görürsə, artıq həm xəstə öz-özünə varikoz xəstəliyin diaqnozu qoya bilər. Yəni, demək olar ki, ilk xəstəlikdir ki, birinci xəstəlikdir ki, xəstə öz-özünə diaqnozu qoya bilər. Öz-özünə diaqnozu, bəli. Təbii ki, daxildə də ola bilər varikoz genəlmələr bu zaman. Bəli, daxildə də olur, amma çox vaxtı, daha çox vaxtı bu xarici alamətlərdir və əgər ayaqlarda bu damarlar görünürsə, artıq xəstənin varikoz xəstəliyi diaqnozu qoyulur. Ondan sonra, əlbəttə ki, xəstə bizə müraciət eləndən sonra biz onun hansı mərhələdə ya da hansı klasda artıq biz onu müayinədən sonra daha dəqiq deyirik. Xəstələr əsasən hansı şikayətlərlə müraciət edirlər sizə? Ümumiyyətlə, sözünüzdə qüvvət dediniz başlayanda ki, 25%-ə yaxın insanlarda bu xəstəli rast gəlir. Hətta son zamanlar varikozun yüngül formasına nəzərə alsaq, 60-70% insanlarda rast gəlir. Tipik şikayətlər hansılar olur? Aşağı ətraflarda küt ağrılar, yorğunluq, yandırıcı ağrılar, sanki axşama tərəf ayaqda dolma hissi, ağırlıq hissi, xəstəli inkişaf etdikcə topuqlarda ödem, şişkinlik yaranır, dəridə müəyyən ləkələr əmələ gəlməyə başlayır və sonunda da hətta trafiki xoralara qədər gedib çıxır. Müxtəlif, yəni təsəvvür edin ki, o qədər geniş şikayətlər var ki, də aşağı ətraflarda olan. Bunlar varikozun müxtəlif formalarında rast gəlir. Ona görə də aşağı ətrafda olan hər hansı bir şikayət varsa da bununla əlaqədar venaların xüsusi müayinəsini keçmək tövsiyə olunur. Fərhad doktor dedi ki, varikoz insan özü də özünə diaqnoz qoya bilər, amma burada bir məqamı da nəzərə almaq lazımdır ki, bəli, bəzən aşağı ətraflarda venalar görsənmir və ya çox kiçik bir venalar görsənir və bunu heç nəzərə də almırlar, amma artıq şikayətlər var. Şikayətlər varsa da dediyimiz şikayətlər. Artıq müayinədən keçmək vaxtı çatıb. Və əziz tamaşaçılarımız, mən qeyd eləmək istəyirəm ki, Avrasiya Hospitalında Bakı Damar Mərkəzinin damar cərrahı, hal-hazırda iki damar cərrahları, tibb elmləri namizədləri bizim qonaqlarımızdır. Fərhad Ağayev və doktor Ceyhun Hüseynov və hal-hazırda Ceyhun Hüseynovla bağlı bir sujetimiz var. Buyurun, izləyin. Venolazer varikoz damar mərkəzinə xoş gəlmişsiniz. Burada biz varikozun aradan qaldırılması üçün istifadə olunan bütün növ müalicələri həyata keçiririk. Bugün Ceyhun doktorun qəbulunda olacaq və onun gördüyü işlərin bir hissəsi haqqında məlumat verəcək. Hazırda Ceyhun doktor sizə skleroterapiya prosedurunun necə icra olduğunu göstərəcək. Müalicə başlamamışdan öncə pasiyentin ayaqlarına baxış keçirilir və rəngli Doppler müayinəsi icra olunur. Sonra genişlənmiş damarlar aşkar edilir və onlara köpük yeridilir. Prosedurdan sonra pasiyentə corab geyindirilir və gəzmək tövsiyə olunur. Əgər sizdə
da damar genişlemesi varsa, Venolazer Varikoz Damar Merkezine müracaat edebilirsiniz. Və biz devam edelim mövzumuzda, yenidə varikoz xəstəliyi haqqında. Əsas yaranma səbəbləri kimi nələri göstərə bilərsiniz? Deməli, varikoz xəstəliyinin yaranma səbəblərinin arasında irsi meyilliyi xüsusi qeyd etmək lazımdır. Və əgər atada varikoz xəstəliyi varsa da, oğulda rast gəlmə tezliyi 4-7 dəfə artır. Bundan başqa varikoz daha çox qadınlar üçün xarakter olduğu xəstəlikdir. Hamləlik çox böyük risk faktorudur. Təkrar hamləliklər varikozun riskini 3-4 dəfə artırır. Bəzən hormonal preparatların qəbulu, ağır iş şəraiti, bunlar da varikozun əmələ gəlmə riskini artırır. Və xəstə artıq sizə müraciət elədikdən sonra birinci müayənə üsulu, əsas müayənə üsulu nədir? Burada çox yaxşı sualdır. Nəyə görə? Onu qeyd etmək lazımdır ki, biz 5 il bundan qabaq hələ demək olar ki, birinciləndərdik ki, hansı ki biz Bakıda varikoz xəstəliyinin müasir müayinəsindən başladıq və o vaxtı bir də görürsən ki, xəstələr bizə müraciət edəndə bir çoxlu analizlər gətirirlər, bir çoxlu müayinələr gətirirlər ki, biz artıq bu müayinələrdən keçmişik, bu analizlərdən keçmişik, amma biz görürük ki, dəqiq diaqnoz qoyulmurdu xəstəyə. Burada qeyd etmək lazımdır ki, varikoz xəstəliyinin diaqnozu üçün təkcə bir müayinə lazımdır. Orada ultrasəs dupleks müayinəsi. Ona görə də çox xəstələ gələndə ki, biz hansı bir analiz verək, qan analizini verək ya da hansı bir başqa müayinələr, onlara ehtiyac yoxdur. Təkcə ultrasəs dupleks müayinəsi bəsdir ki, biz artıq xəstəyə həm varikoz xəstəliyinin hansı mərhələdə olan görə bilirik, həm hansı taktika seçəcəyik xəstəyə. Yəni hansı mərhələdə olursa olsun, təkcə bu ultrasəs müayinəsi kifayət edir. Bəli, bəli. Və burada qeyd etmək lazımdır ki, ultrasəs müayinəsi standartlara görə, Avropa və dünya standartlarına görə həkim, müayinə eləyən həkim və müalicə həmən xəstəni müalicə eləyən həkim bir həkim olmalıdır. Adətən biz bura gələndə görürdük ki, varikoz xəstəliyinə müraciət olan xəstələr birinci xəstə göndərilirdi başqa həkimə, o həkim ona ultrasəs dupleks müayinəsi eləyirdi və bu raportla təzdən qayıdırdı həkimə, amma bu biraz yanlış taktikadır. İndi Avropada və bütün dünyada müayinə eləyən həkim və müalicə eləyən həkim bir həkimdir. Eyni həkim olmalıdır. Biz özümüz ultrasəs dupleks müayinəsində özümüz təbii baxırıq, ki, özümüz diaqnoz qoyuruq, ondan sonra da özümüz də bu xəstəni müalicə eləyirik. Və müalicənin də effekti təbii ki, burada yüksək səviyyədə həyata keçir. Və biz də indi tamaşaçılarımıza da göstərəcəyik, müalicə üsullarında istifadə etdiyiniz müəyyən aparatlar var qarşımıza. Mən istəyərdim onlarla tanış eləyə tamaşaçılarımızı və necə istifadə olunur? Bəli, birinci qeyd edək ki, adətən varikoz xəstəliyi Azərbaycanda açıq cərrahi üsuluna müalicə olunurdu və bu biraz xəstələr üçün çətin idi. Açıq cərrahiyə olanda xəstə həm narkoz ümumi anesteziya alırdı, həm də ki, xəstə bir estetik problemi həll eləmək üçün yaxınlaşırdı, amma o estetik problemlər aradan gedəndən sonra xəstədə başqa estetik problem yaranırdı, çapıqlar. Açıq cərrahiyyədən sonra çapıqlar ayağın üstündə və bu əlbəttə ki, xoşa gəlməz bir haldır. Və əlbəttə ki, xəstələr çox da istəmirdilər ki, ümumiyyətlə varikoz xəstəliyindən müalicə olunsunlar. Həm xəstə ümumi anesteziya alır, həm açıq cərrahiyyə bir ciddi cərrahiyyə olur, həm də kəsiklər olur, o çapıqlar olur. Və əlbəttə ki, çox az xəstələr müraciət edirdilər. Amma onu qeyd edək ki, biz də elə birincilərdən olaraq Bakıda müasir varikoz xəstəliyi müasir müalicəsini başladıq və artıq bu artıq əməliyyat yox prosedur adlanır. Nəyə görə? Ona görə ki, biz həmin müalicədə xəstəyə narkoz vermirik, heç yerdə kəsik aparmırıq və xəstə həmin günü də evə yazılır. Artıq xəstədə xəstəxanada da ehtiyac olmur qalmaq. Və bu üsullardan danışanda indi yəqin ki, tanışdılar bəziləri bilir ki, əvvəlcə açıq cərrahiyyə idi, indi isə bunu termoablyasiya üsulu ilə müalicə olunur. Termoablyasiya ümumiyyətlə nədir? Biz xəstəyə yerli keyitmə altında heç bir narkoz verilmədən xüsusi cihazlarla, xüsusi katetrlarla həmin o katetri damar daxili keçirdirik və həmin katetr içərdən həmin damarı ya lazer üsulu ilə, ya radiofrekans üsulu ilə içərdən yandırılıb bağlanır. Və bu bütün prosedur ultrasəs müayinəsi altında keçir və yerli keyitmə altında keçir və xəstə ondan sonra 30 dəqiqə klinikamızda gedir və ondan sonra evə yazılır. Və burada gördüyünüz kimi biz burada gətirdik
Bu radyo frekans usuludur, böyle katetrlardır. Bu katetrla müalicə olunur. Xəstələr əgər bəli, əgər görsənirsə, deməli bu katetrın ucunda isitmə elementi var və bu biz cihaza qoşandan sonra bu isitmə elementi içəridən damarı yandıraraq bağlayır. İndi bəzi xəstələr kimsəyə göstərsə ki, bu boyda kateter damarın içində gedəndə nəsə bir ağrı hiss eləyəcəm və biraz qorxu gəlir, amma onu qeyd eləmək lazımdır ki, bu damarı keçəndən sonra xəstə heç bir şey hiss eləmir. Sadəcə yerli keytməyinə bəli, xəstə heç bir şey hiss eləmir. Cihaz özü təmizləyir temperaturanı və bu təxminən bir 30 dəqiqə vaxt çəkir. 30 dəqiqədən sonra xəstə ayaq üstündə olur, gəzir və gedir. Artıq ondan sonra xəstə varikoz xəstəliyindən azad olunur. Digər aparatlar? Digər isə deməli, biz 2012-ci ildə bunu qeyd edək ki, hələ birinci illərdən olaraq həm radiofrekans, həm lazer ablyasiyadan başladıq və bu əlbəttə ki, bir revolusiya kimi olundu. Ona görə ki, bir var açıq cərrahiyyə, ümumi anesteziya, xəstəxanada qalmaq, bir də var ki, xəstə gəlir, 30 dəqiqə prosedur, artıq bizimə prosedur deyilir, prosedur olunur və evə yazılır. Və bunlar həm radiofrekans, həm lazer üsulları çox effektivdir. Bəzi yenə də bu xəstələrin suallarından bəzi xəstələr soruşur ki, yox, açıq cərrahiyyə daha effektlidir, ya da ki, bu lazer daha effektsiz, amma bunu qeydəmək, lazer və radiofrekans üsullar onlar bu dəqiqə ən effektiv prosedurlardır. Ağırlaşmış formalarında varikozun hansısa ki, qırılmış şəkildə artıq orada qan axını da pozulur, laxtlanma da artır. Bu zamanda istifadə oluna bilərmi, yoxsa? Bəli, indi biz şəkillərdə birazdan göstərəcəyik. Bütün varikoz fərqi yoxdur, fəsadlaşmış ya da ki, geniş yayılmış formalar fərqi yoxdur. Bu üsullarla müalicə oluna bilər. Bu, axırıncı bir cihazdır. Bunun adı mexanika-kimiki ablyasiyadır. İndi bizim mərkəzimizdə həmişə irəliliyik gedir və biz həmişə çalışırıq ki, dünya standartlarından bir olaq və indi bu radiofrekans və lazer üsullar da yerli keytmə altında keçir. Bunu qeyd eləmişdim. Amma bu bir daha yeni üsuldur. Buna adı Clairvoyant-dir, ya da ki, mexanika-kimiki ablyasiya. Bu cihazda görürsünüz ki, artıq damarı içəridən yandırmır, tək bağlayır. Yəni, üstünlük ondan ibarətdir. Bəli, üstünlük ondan ibarətdir ki, burada axırda mexaniki element var və bu, burada düyməni basandan sonra bu mexaniki element fırlanaraq, indi məlumi də qoya bilərəm, bu ağırlı bir şey deyil, bu mexaniki element fırlanaraq içəridən damarları bağlayır, həm də burada da şpritsdən də sklerozant maya vurulur və damar içəridən bağlanır. Bunun üstünlüyü nədir? Bunun üstünlüyü ondadır ki, biz artıq heç, belə deyək, tuminescent anesteziya deyirlər də, heç yerli keytməyə də ehtiyac olmur. Ona görə ki, biz damarı yandırmırıq, tək içərdən bağlayırıq deyə, artıq yerli keytməyə də ehtiyac yoxdur. Xəstə gəlir, bu daha da, prosedur daha tez keçir. 10-15 dəqiqə ərzində prosedur olunur və xəstə evə yazılır. Bu bir müsbət cəhətidir. Bir seansa həyata keçirdirsiniz. Bəli, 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 bir seansa. Və ikinci müsbət cəhətidir ki, damarları içəridən yandırmır, təki bağlayır, ətraflı toxumalar heç bir zədə deymir və əlbəttə ki, bu dəqiqə bu ən yeni, ən müasir üsulu bunun Clairvoyant dediyimizdir. Və bir digər aparatımız var, bu müayənə sonunda istifadə edirsiniz? Deməli, hə, bu, mən bir estetikdən danışanda, yəqin ki, indi çox xanımlarda, Ceyhun doktor qeyd elədi ki, 60-70%-də xəstələrdə yüngül forma varikoz xəstəliyi, o da çox vaxtı o tor şəkilli, ulduz şəkilli damarlar olur və adətən bu damarlar skleroterapiya üsulu ilə müalicə olunur. Skleroterapiya bu artıq estetik bir prosedur kimi olunur və indi çox yerlərdə... Görüntülərimiz var, göstərəcəyik. Bəli, görür. Çox yerlərdə Bakıda skleroterapiya olunur, amma bizdə yenə də onu qeyd eləmək lazım. Bu dəqiqə tək bizim mərkəzimizdədir. Bunu hal-hazırda biz tamaşaçılarımıza əyanə olaraq göstərə bilərmi? Bəli, hə. Sadəcə onu bir dənə qeyd edəyim. Bu skleroterapiya bizdə bir az müasir formasıdır. Onun adı kriolazer krioskleroterapiyadır. Biz təki skleroterapiya eləmirik, onun müasir formasıdır. Təxminən 2 il bundan qabaq yaranıb. Braziliyanın alimi Kasuma Miyaki kriolazer krioskleroterapiya. Biz həmən kapillarları həm iğnələrin, həm o skleroterapiyayla müalicə edirik, həm də lazerdən
necə lazer epilyasiyadakı şua verilir, eyni qaydada burada şua verilir, həm lazerlə həmən kapilyalı aradan götürür və bu bütün prosedur bu cihazın altında keçir. Bu cihaz Wineweaver adlandır. Bu cihaz bizdə 3-4 mm dərində olan damarları hamısını göstərir. İndi mən bir dənə istəyirsiniz bir dənə cəhin doktorunu bəli, əllərin üstündən əgər göstərdirsə orada. Bu cihazın altında bizdə damarları. Hə, biz keçsək, kriolazer, krioskleroterapiya gördüyünüz kimi bu cihaz bizə daha aydın göstərir ki, damarlar hardadır, xırda kapilyaların altında damarlar varsa yoxsa yoxdur və əlbəttə bu bizim skleroterapiya effekti daha çox olur. Yəni, nə gözəl ki, dünyada 2 ildir yaranmasına baxmayaraq, artıq bizdə, Azərbaycanda, ölkəmizdə də sizin kimi mütəxəssislər tərəfindən bu icra olunur və bizdə də var artıq. Bizə də çox xoşdur təbii ki. Və mən istəyərdim artıq görüntülərdən danışdıq. Görüntülərimizi görüntüləri verək. Monitorun önünə keçək. Və hal-hazırda bir görüntümüz var. Videorolikimiz var bu. Bəli, bu Clarivine üsulumuzdur. Bəli, burada gördüyünüz kimi mən necə aparatda göstərdim. Bu dəqiqə ən müasir üsuldur dünyada. Ona görə ki, gördüyünüz kimi mexaniki element içərdən fırlanaraq damarı içərdən bağlanır, yandırmır. Ona görə də damarın içində sinirlər olmadığına görə xəstə heç bir şey hiss eləmir. Artıq damarın ətrafına yerli keytmə də vurmaq ehtiyacı yoxdur. Həm də ki, bu şpritsdən içəri sklerozantda maya yeridilir. Clarivine üsulu Amerikadan bizə gəlib. Digər bir... Burada bizim xəstələrimiz... Çox, bəndə istəyirsiniz görüntülərimizi. Bu görüntülərimizi açıq. Bu skleroterapiyanın... 2 dəqiqə. Bəli, bu skleroterapiyanın bizdə müalicə olunan xəstələrdir, əvvəl-sonra şəkillərdir. Gördüyünüz kimi, artıq kapilyarlar olanda da artıq xəstələr öz-özünə varikoz xəstəliyinin diaqnozunu qoya bilər. Bu aramsız skleroterapiya olunub, görürsünüz ki, əvvəl-sonra şəkillərdir, tam damarlar sovrulur. Bəzi xəstələr soruşur ki, tam gedəcəkmi? Görürsünüz ki, burada xırda kapilyarlar tam gedir və ayağın estetikası daha da yaxşılaşır. Birinci dəqiq, mən pultu götürürüm. Hal-hazırda bu xəstənin üzərində, bu sizin... Bəli, bu skleroterapiya olunur. Burada bir neçə seansdır. Skleroterapiya seanslar nə olur xəstəyə? Seansların sayı da miqdardan asılıdır. Və burada təxminən 3 seans xəstəyə olunub və 3 seansdan sonra bu damarlar tamamilə yox olunub. Xəstələr həmişə bir sualla müraciət edirlər, təbii ki, sizə. Yenidən damarların, yəni bu dərəcədə varikoz xəstəliyinin yenidən yaranma ehtimalı nə dərəcədədir? Əgər varikoz xəstəliyinin mərhələdən asılıdır, əgər orada gemodinamik pozulubsa və biz ona ya lazer üsulu, ya Clarivine üsulu eləyiriksə, onun təzdən gəlmə ehtimalı çox azdır. Təxminən 5% xəstələrdə həmən damarlar yox, həmən damarlar artıq yox olur, amma 5% xəstələrin riski var ki, hansısa sağlam, başqa sağlam damarlar, ondan sonra təzdən varikozlaşa bilər, varikoz genişlənmə gedə bilər. Amma xırda kapilyarlardan danışanda, bu xırda kapilyarların estetik problemlərdən danışanda, o artıq fərqli olur xəstənin. Həyat rejimindən asılıdır, xəstə qarmanal problemlər varsa, qarmanal problem yoxdursa, dərmanları qəbul edirsə, yoxsa yox, rejimdən asılıdır, özünü qorumaqdan asılıdır. Və burada gördünüz ki, skleroterapiya ən böyükdür damarlar müalicə oluna bilər. Yəni, burada ağırlaşmış formada da əslində. Amma bu skleroterapiya ilə müalicə olunub, nəyə görə də xəstə bizə gələn ultrasəs müayinəsindən sonra biz artıq xəstə bilirik ki, biz xəstə ya skleroterapiya eləyəcəyik, ya da hansısa bir prosedurlar, ya lazer proseduru, ya radiofrekans eləyəcəyik. Və burada gördüm, bu xəstədə heç bir gemodinamika, magistral damarlar deyirik biz, o magistral damarlarında heç bir gemodinamik pozuntusu yoxdur və o pozuntu yox olmağına görə biz xəstə skleroterapiya elədik və göründüyünüz kimi estetik görünüş xəstədə tam qanə eləyir. Və bunlar da hamısı skleroterapiyalarda artıq. Görünüz kimi tam müalicə olunur. Skleroterapiyanın mexanizmi bir daha tamaşaçılarımıza aydın olsun deyə izah edərdiniz. Bizdə görüntü var skleroterapiya. Əgər çıxsaq buradan deməli. Görüntünü seçək. Deməli, buradan çıxırıq, geriyə qayıdırıq. Skleroterapiyanın görüntüləri olmalıdır bizdə. Bax, burada... Görürsünüz, bu sadə bir skleroterapiya görüntüsüdür.
preparat yer edilir genişlenmiş venalara ve venaların getgedə bir neçə ay ərzində tamamilə yoxa çıxması. Burada preparat yer edilən kimi köpük şəklində olduğu üçün venalar o saat görsənmir, amma əsl sorulma bir neçə ay tələbi olunur. Yəni estetik baxımdan ilk olaraq dərhal itir. Dərhal itir, amma əsl itmə əlbəttə bir neçə vaxt tələb edir. Onu da demək istərdim ki, bəzən bu cür yer edilmədə biz dərində olan əsas səbəb venanı görmürük. Amma Fərhad doktorun göstərdiyi o Ven Viewer aparatında daha dəqiq bu effekti almaq olur və son zamanlar o yeni kriyo üsulların və lazer üsulların bu skleroterapiya ilə bir yerdə eyni zamanda istifadəsi daha yaxşı nəticələr almağa imkan verir. O da bizim yaratdığımız Bakı Damar Mərkəzinin əsas konsepsiyası da pasientləri belə bir keyfiyyətli xidmət göstərməkdir. Nə üçün? Çünki bu proses xroniki prosesdir və qayıda bilən prosesdir. Ona görə də pasientlərin bir nöqtəsi olmalıdır, bir mərkəz olmalıdır ki, daim öz problemindən ora üst tuta bilsinlər. Bugün gəlib müalicə olunub, sonradan o həkimi tapmadıqda əlbəttə onlar narazı qalırlar. Və ya keyfiyyətli müalicə aldıqda onlar ümumiyyətlə narazı qalırlar. Bizim məqsədimiz, bu mərkəzi yaratmaqda məqsədimiz bu cür pasientlərin bir mərkəzdə daim nəzarətdə olmağı və daim müalicə almağıdır ki, onlar həyat keyfiyyəti yuxarı qalxsın. Buradan çıxa bilərikmi bu? Bəli. Çıxaq. Lazer əməliyyatının Fərhad doktor danışmışdır. Bir nöqtədən deməli damara daxil olunur. Lazer zondu damar daxilinə yer edilir. Heç bir ağrı baş vermədən sonradan həmin damarın ablatsiya olunması həm vizual effekt yaradır, yəni xəstələrdə genişlənmiş venalar görsənmir, pasientlər çox razı qalır. Ən əsası isə burada sağlamlıq nöqtəyi nəzərindən. Çünki damar xəstəliyi qanın qatlaşmasına, gələcəkdə ürək-damar xəstəliklərin inkişafına yol açır. Və bu günləri Avropa ölkələrində, aparıcı ölkələrdə artıq varikozun ağırlaşmış formalarına az rast gəlinir. Nə üçün? Çünki vaxtında pasientlər düzgün müayinə olunurlar və vaxtında düzgün müalicə alırlar. Bu görüntüdən də çıxa bilərik. Burada əlbəttə biz öz, deməli, bu ultrasəs müayinəsidir, qızıl standart dediyimiz müayinə. Hansı ki, damarların əvvəldən əməliyyatdan qabaq qeyd olunur, hansı venalar, hansı hissədə deməli, genişlənib, bax gördüyünüz qapaq çaşmazlığın işarəsidir, hansı hissədə biz onu lazer ablatsa, əvvəllər cərrahi əməliyyat olan zaman xəstə damar tamamilə aradan götürülürdü. Yəni, sağlam hissəsi də aradan götürülürdü. Amma indi hal-hazırda bu müayinələrin hesabına o həkim ki, həm müayinə aparır, həm müalicə, o bilir ki, hansı nahiyyədə ablatsiya getməlidir. Yəni, sağlam hissəyə damarın toxunmur. Əvvəllər isə bütün sağlam hissədə, xəstə hissədə hamısı götürülürdü. Lakin indi ancaq və ancaq dizdən yuxarı, əgər problem varsa, o hissə ablatsiya olunur. Bu da pasientlərin həyat keyfiyyətini artırır. Onların normal həyata qayıtması bir gün ərzində olur. Normal işgüzar həyatına qayıtması. Çox gözəl. Bundan da çıxa bilərik mi? Siz portmanı istəyirsiniz çəkəyir. Burada görüntüdən də çıxaq, bəli. Bəli. Bu bizim əvvəl və sonraki şəkillərimizdir. Burada aldığımız nəticələrdir. Gördüyünüz genişlənmiş damarlar, skleroterapiya və lazer var. Bu lazer əməliyyatından sonra alınan nəticələrdir. Gördüyünüz bu damarlar iri ölçülü damarlardır. Skleroterapiya nəticəsində bunları aradan götürmək olmur. Bu günlərin bəzi mərkəzlərdə bu cür damarların da skleroterapiyası aparılır, lakin effekt həmişə 100% olmur. Ona görə bu pasientlərdə əlavə olaraq ən əsas üsul kimi cərrahi üsul tutulur, o dediyimiz mini-invaziv cərrahiyə. Sonra isə skleroterapiya ilə davam etmək olar müalicəni. O gördüyünüz iri damarlar. Bu şəkilin üzərində tamaşaçılara, yəni əgər xəstələr varsa daha vaxtında müraciət etmələri üçün, yəni estetik baxımdan problem yaradır, həmçində xəstəlik, sağlıq baxımından da böyük problemlər yarada bilər. Məsələ bu venaların üzərindəki hansı ağırlaşmalar verə bilər, məhz qıvrılmış venalarda?
Qıvrılmış venaların ağırlaşması, ən əsas ağırlaşmalar tromboflebitlər və xraiki trofik xorallardır. Bu cür venalarda qanın ləngiməsi baş verir. Yəni, qan normal olaraq ürəyə qayıda bilmir. Qapaqlar, qapaq venanın içərisində öz funksiyasını itirmiş olur. Qanın ləngiməsi nəticəsində müəyyən bir vaxtdan sonra hər hansı bir travma, infeksiya, heç durduğu yerdə irsi meyli və s. bunlarda tromblaşmaya səbəb ola bilir. O isə artıq müəyyən qədər təhlükəli proseslərdir. Və əgər siz qıvrılmış damarlarda pasientlər ağrı, qızartı hiss eləsirlər, onlar təcili həkimə getməlidir. Çünki bu ağırlaşma, tromboflebitin ağırlaşması ola bilər. Vaxt keçdikcə bu venalar, gördüyünüz venalar, dərinin qidalanmasında rol oynayır. Onların deməli, funksiyasını itirməsi dərinin qidalanmasını pozur və dəri başlayır ləkələnməyə, qaşınmağa. Orada bir xırda bir yaralar açılır, trafiki xoralar deyil. Və bu müalicə olunmadıqda get-gedə insanların həyat keyfiyyəti itir. Onlar normal fəaliyyət göstərə bilmirlər, ağrıdan əziyyət çəkirlər. Ona görə də bu etaplarda artıq həkimə müraciət etmək lazımdır. Vaxtında müayinə olunub, doper müayinəsi və vaxtında o dediyimiz müalicədən keçməlidir. Çox sağ olun. Fərhad doktorun əlavə bir sözləri var mı? Və onda artıq istəyirsiniz biz əyləşək söhbətimizi davam etdirək. Qeyd elədi, skrer terapiya haqqında da görüntülərimiz oldu. Müalicəsi haqqında yenə biz... Neçə seansı həyata keçilir müalicəsi əsasən? Ceyhun doktorun da bir yaxud qeyd elədi. O varikoz xəstəliyində artıq xəstə bizə gələndə və ultrasəs dupliks müayinə olandan sonra biz artıq xəstələrə ya skleroterapiya ya da ki hansısa mini invaziv üsullar seçirik və əlbəttə ki hər xəstə individualdır və biz öz mərkəzimizdə hər xəstə individual yanaşırıq. Bir xəstədə tək skleroterapiya ola bilər, bir xəstədə skleroterapiya ilə lazer olana bilər və mini invaziv üsullar, onlar ümumiyyətlə bir seansa həyata keçirilir və bir seansdan sonra xəstə həm də qan dövran pozunluğunun aradan götürülür, həm də ki görüntü, estetik problem, onlar da demək olar ki bir seansa götürülür, orada gördüyünüz o qıvrılmış, genişlənmiş böyük damar, onlar həmən günü itir. Skleroterapiyanın, əgər danışanda, skleroterapiya artıq seanslarla olunur və seanslar da xəstələrdə aşağı ətraflarda həmən kapilarların sayından asılıdır və bir xəstə olur ki, bir seansda bəs eləyir, bir xəstə olur ki, onlara 5, 8, 9 seansda ola bilər və həmən xırda kapilarlar artıq bir neçə müddətdən sonra yavaş-yavaş sovurulur. Bir dənə onu qeyd edeyim ki, bizim bu yeni üsulumuz kriolazer, krioskleroterapiya müalicəsində həmin kapilarlar daha tez sovurulur, nəinki biz tək skleroterapiya istifadə olunan müddətdə. Ona görə də bu axırıncı üsulumuz kriolazer, krioskleroterapiya bizə daha yaxşı nəticələr köməkli daha əldə edilir. Fərhad doktor, mən eşitdiyimə görə siz Londonda bir xəstəxanada, məşhur bir xəstəxanada təcrübə keçmişsiniz. İstəyərdim bizim tamaşaçılarımıza o haqda məlumat verəsiniz. Bəli, bizdə ümumiyyətlə, biz bütün mərkəzdə bizdə hər il təcrübəmizi çalışırıq, artıraq və bizdə tək ki, bu estetik varikoz xəstəliyi yox. Ümumiyyətlə, bizim mərkəzimizdə həm arterial patologiyada müalicə olunur, həm dərin venaların patologiyada müalicə olunur və bu dəfəki kursumuz dərin venalardan ibarət edildi. Londonda idi, St. Thomas xəstəxanada və bildiyiniz kimi bizdə bu çox yayılmış dərin venanın trombozu bir xəstəlik kimi o da çox yayılıb və adətən xanımlar doğuşdan sonra dərin venaların trombozu və bu dəqiqə Azərbaycanda dərin venaların trombozu belə deyək, müalicəsi o qədər də yaxşı getmir. Xəstə bir il, iki il qandırılıcı dərman altında olur və xəstədə şişkinli olur və bu artıq invalidizasiya kimi belə bir hallar olur və bu dəfəki də səhətimiz sırf o dərin venaların müalicəsindən, onun müasir müalicəsindən bir kursa getmişik və inşallah bu yaxınlarda onlardan da bir yenilik olacaq. Dərin venaların müalicəsi, müasir müalicəsi o müalicəli olacaq ki, xəstə bizə gələcək və təxminən 2 günə tam dərin venaların trombozundan azad olacaq.
Ümumiyyətlə, bizim tamaşaçılarımıza tövsiyələrinizi istəyərdim alaq. Əgər peşə xəstəliklərlə əlaqədar olan, ümumiyyətlə, gündəli həyat tərzində ayaq üstə çox durmağa meyilli olan insanlar ən azından nəyə rəyət eləməlidirlər ki, varikoz xəstəliyin qarşısı alınsın? Varikoz xəstəliyin profilaktikası çox vacibdir. Həqiqətən də biz hər verilişimizdə demək olar ki, sağlam həyatı deməli, təbliğ edirik. Yəni, sağlam həyat sürmək o deməkdir ki, dinamik olmalıdır insanlar. Daim oturmaq, daim ayaq üstə durmaq, bunlar varikozun əmələ gəlmə şansını artırır. Əlbəttə, ola bilsin, irsi meyillik var, lakin irsi meyillik o deməkdir ki, hökmən varikoz olacaqdır. Əgər qadınlar hündür daban ayaqqabı geyinirsə, sıx paltarlar geyinirsə, onlar çox ayaq üstə durursa, təbiidir ki, hamiləlikdən qabaq venaların müayinəsi lazımdır. Onlar çox zaman görürsünüz ki, belə bir fikir var ki, təkrar-təkrar hamiləlik keçirir, deyir, damar görsənsə də qorxusu yoxdur, tam planlaşdırım, uşaqlar olsun, sonra gedib müalicə edirəm. Bu səhv fikirlərdir, bunlardan uzaqlaşmaq lazımdır. Bu günlərim müasir ölkələrdə, inkişaf etmiş ölkələrdə bu xəstəliyin müalicəsi ona görə yüksək səviyyə çatıb ki, orada vaxtında insanlar müayinə olunur, vaxtında müalicə alır. Yəni, hətta kapilar genişlənməsi varsa da, hətta xırda varikoz venalar çıxmağa başlayırsa, o zaman müraciət etmək lazımdır və onda da həqiqətən də ağırlaşmış formalara rast gəlmərik. Profilaktika dediyimiz bu üsullardan ibarətdir. Vaxtında həkimə müraciət etmək, sağlam həyat tərzi keçirmək, çalışıb artıq çəkidən azad olmaq, bütün bunlar hamısı xəstəliyin profilaktikası üçündür. Təbii ki, biz bu mərkəzi yaratmaqda, Bakı Damar Mərkəzi bizim prinsiplərimiz, ideyamız ondan ibarətdir ki, bu günlərim bu xəstəlikdən əziyyət çəkən insanlar vaxtında keyfiyyətli həm müayinə olsunlar, həm müalicə almış olsunlar. Onlar öz gündəlik çətinliklərdən, yəni iş həyatından ayrılmadan bu müalicəni alsınlar. Axı, baxın, əvvəllər insanlar xəstəxanaya gəlirdi, aylarla qalırdı orada, həftələrlə yatırdı, əməliyyatdan sonra ağırlaşmalarla gedirdi, yəni çapıqlarla və s. və s. Bu günlərin bütün bunlar yoxdur, yəni tamam yollar açıqdır. Vaxtında müraciət etməklə və daim həkim nəzarətində olmaqla bu problemdən bir dəfəlik canlarını qutara bilərik. Qeyd etdiyiniz kimi, Bakı Damar Mərkəzində həm müayinə, həm də müalicə eyni həkim tərəfindən aparılmasına təbii ki, fayda var müalicənin tam effektli olmağı üçün. Təşəkkür edirəm sizə, çox sağ olun, gəldiyiniz üçün, faydalı məlumatlarınız üçün və əziz tamaşaçılarımız bir daha qeyd eləmək istəyirəm ki, aşağı ətraflarda varikoz xəstəliyi haqqında sizə məlumat verdilər həkimlərimiz. Bir daha qeyd edeyim, Avrasiya Hospitalından dəvət olunmuş Bakı Damar Mərkəzinin damar cərrahları, tibb elmləri namizədi doktor Fərhad Ağayev və tibb elmləri namizədi doktor Ceyhun Hüseynov idi.